gelir buradan. Burada sessiz ruh ağlayır. Can alışır burada buradan. Burada elem genç ağlayır. Asta basın o torpağa. Orada şehit nefesi var. Qan qarışmış o palçıqda. Sönmüş şehit həvəsi var. Qurban olum yavaş gəzin. O dağlarda, o daşlarda qara şallı bir ananın dağlar boyda yarası var. Qurban olum ana torpaq, bək qucaqla sən balanı. Güllə dəymiş şəhidimin, evdə körpə balası var. Bütöv olmuş vətənimin, yarsız qalmış gəlini var. Gecə yarı yuxusunda ata deyən körpəsi var. Asta deyin, asta gülün, yavaş çalın siqnalları. Bir atanın, bir ananın körpə deyən naləsi var. Çəkdilər qəlbimizə dağ, 20 yanvar gecəsi. Alınana boyandı torpaq, 20 yanvar gecəsi. İllər ötdükcə sən almır ki, dərinləşir yaram. Lab yüzür keçsə belə, unudulmaz həmin zaman. Neçə mərdi insanlar keçdi zanından. Şəhid oldu qoca uşaq, 20 yanvar gecəsi. Bu yağın yağış deyil, göz yaşımızdır bizim. O dedə əbədi olan qay yaddaşımızdır bizim. Sınmaz qürurumuz, əyilməz başımızdır bizim. Tarixdə bu cür qalacaq 20 yanvar gecəsi. Tarixdə bu cür qalacaq 20 yanvar gecəsi. Gözü qan ağlar ağlar, sinəsi yara bağlar, siz də ağlayın da ağlar. Duysun şəhid anası qarı saç dəmdən, ağardı dəhşərlərdən. Qurbanın vətən əldə duysun şəhid anası. Azadlıq uğrunda ölən şəhidlər, ömrünü vətən üçün bölən şəhidlər, vətən göylərində bir şöylə açıb, yanıb ulduz kimi sönən şəhidlər, meydanda boyandı al qanınıza, güllələr səpildi dört yanınıza, yağı necə qıydı o canınıza, açıb çiçək kimi sönən şəhidlər. 20 yanvarda o qanlı gündə əsarət ipini qırdı şəhidlər. Hüseyni duruşla qalxıb ayağa, zilləti icatlə vurdu şəhidlər. Şəhidlik əbədi bir həyat demək, şəhidlik əbədi şəhadət demək, şəhidlik cihaddır, ibadət demək. Səhv-səhv ibadətə durdu şəhidlər, bunlar diridirlər, Quran ayəsi. Şəhidin qanıdır, hüküm ayəsi, azadlıq məqsədi, amal qayəsi, bu yol canı verdi şəhidlər. Sinəyə gəlib dünyanın, bayırsına, qırışına, həmiş qəlb olub, gül çiçək yağışına, şəhidlər xiyabanı, Məhməd Əmin amanlı, Əhməd Cavad şəhididir, vətən çimələrin əvvəl aş yeridir, şəhidlər xiyabanı, məzarlar doğma yaxın, məzarlar yan yanadır, övlaqlarla ağı deyən müdüş anadır, şəhidlər xiyabanı, yurtma göy dikənlə, ehtiyacımdır mənim, heç zaman bozulmayım, alın yazımdır mənim, şəhidlər xiyabanı. Qatil gülləsinə qurban gedibkən gözünü sabaha dişdi şəhidlər. Üç rəngli bayrağı əzqanları ilə vətən torpağına çəkdi şəhidlər. Zalim ölməsin zülümlər ilə min bir vətən ilə min bir şər ilə həqiqət uğrunda ölümlər ilə ölümü kamına çəkdi şəhidlər. O şənbə gecəsi o qatil günü mümkünə döndərdik. Çox namım üçün, xalqın qəlbindəki qorxum üçün o cücə dağılıb sözçü şəhidlər. Demə qorum adını satqın çıxdınız, demə sən bizlərə vətəni qardaş. Qoymazdım vətənim təhkir olunsun, ancaq güclü idi düşməni məyyar. Başdan ayağa can silahlı idi tufan, dəkiyanı sizdi, süpürdü. Xəbərdar ol səndə, ey əziz qardaş, ölənlər də vətən deyib ölürdü. Neyləyim, nə gələyim, nə mənim, intiqam hissiylə vurur ürəyim. Qoy Allah onlara özü göstərsin, əlatsızam, budur mənim dirəyim. Analar, bacılar ağlaya qaldı, əyyaşlar bizləri dərdlərə saldı. Bu ağır dərdlərin faciəsindən dirilər bir yana, qəbirlər yandı. Qara qeydi Bakın başdan ayağa gəlmədi köməyə heç kəs sorama.
Dağ da dözənməzdi, o hər yerdir. Söyləsəydik bu dərdləri biz dağa. Qəlbləri yandırıb od qalayanlar, özləri odlara yanacaq indi. Qalq, qalq ayağa, ey böyük millət, hər alçaq öz payını alacaq indi. 20 yanvar gələndə qəlbimiz küskün olur. Ağlayırıq, küsürük, ruhumuz üzgün olur. 20 yanvar gələndə şəhidlər xiyabanı. Bürünür qərənfilə, oxunur əl-Fatihə. Millətimiz ağlamasın, qoy şəhidlər önündə. Gözlərində yaşaqmasın, qoy şəhidlər önündə. Bürünübdü hava qara buludlara, göy ağlayır sanki elə kədərlidir ki, tallar yaxşı bilir, onlar çox deyir. Gecələr gözümə yuxu da getmir, çünki olub torpağım düşmənə tapdaq, torpağın dəmini kimsə işitmir, üstündə rahatca gəzdirik ancaq, bir məzar üstündə şəhid anası gözlərindən axan yaşı danışar, o elə sanar ki, balası sağdır, sızlar ürəyinin başı danışar. Tanklar girdi şəhərə, şəhər döndü qəhərə, turş gəldi güllələrə, qanlayan var gecəsi. Azərbaycan elinə, qıydılar millətinə, qan axdı su yerinə, qanlayan var gecəsi. Qırdılar cavanları, qızları, oğlanları, çoxluca insanları, qanlayan var gecəsi. Düşmən zalım amansız, bala qaldı anasız, ana qaldı balasız, qanlayan var gecəsi. Bugün hüzün günü, qəm günü deyil, fəxarət günüdür, qurur günüdür. Xalqın varlığını təsdiq edəyən şərafət günüdür, möhür günüdür. Cavanlara qıydırar, təkrar artıda qoydurar, qanını çıb doydurar, ağra qərar qıdardır. İnsanları zürüm etdilər, küçələrdə süründülər, şəhəri qana bürüdülər. 20 yanvar gecəsi necə də vəhşi qansızdılar, evləri ağlar qoydular, günahsızları qıydılar 20 yanvar gecəsi. İgidlərim şir olacaq, vətən bitə bir olacaq, yurdlar əziz bir olacaq, gələcək o ilim mənim. Bülbül havalanıb uçmur, incik göncəm açmır, dağ qızlar dərib qaçmır, gəlib səyib gülüm mənim. Yurt sarıdan üzüm qara, qisas sara, söhbət ara. Düşmənə vuracam yara, uzanacaq dilim mənim. Qürurum, vüqarım ölməz, sərarətim odun sönməz. Qarabağdan üzüm dönməz, yol gözləyir külüm mənim. Etdilər yanvarda fəda canların, düşmən gülləsinə sinə gələrək, azadlıq uğruna töküb qanları, oğluram taqlara sipəş aydılar. Düşmənə silahsız düz göstərdilər, o qarlı yanvarda qanlı şəhidlər. Azadlıq uğruna şəhid oldular, o qarlı yanvarda şanlı şəhidlər. 20 yanvar, bu sözü deyəndə ürəyim əsir. Qorxudan tir-tir əllərim əsir, yadımıza düşəndə o qanlı günlər. Bomba partlayışı, avtomat səsi, qan axır çay kimi yanvar gecəsi, güllələr önündə sipər oluqlar, ana torpağımın mərt əsgərləri, döyüşə hazırdır hamı əzmlər, bu günlər əbədi xatirə olar. Bircə kiçik oğlan gözündə yaşlar, atasını gözlər kədər ağlar. Koparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm, sevinim, yağlayım, adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, saçını dərdən qaraqma, gəlib gedənlərdən oğlunu sorma, qara bəxtini yanma, alışma, adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər.